Bunların hər ikisi törəmənin limit ilə ifadə olunmuş tərifləridir. Bu müəyyən bir nöqtə törəmənin bu isə törəmənin ümumi düsturudur. Və hər ikisi ekvivalentdir. Bu düsturların hər ikisi də toxunanın bucaq əmsalına əsaslanır. Bunlardan istifadə edərək sizə törəmənin bəzi xassələrini göstərəcəyəm. İlk olaraq sizə ümumi bir xassəsini göstərəcəyəm. Fərz edək ki, f(x) funksiyası verilib. Və bu funksiya sabitə bərabərdir. Bu zaman f'(x 0-a bərabər olacaq. Bu nəyə görə məntiqlidir? Gəlin yəni, bunun qrafikini çəkək. Bu y oxudur. Bu isə x oxudur. y = x funksiyasının qrafiki bu şəkildə olacaq. Bu y = k qiymətindədir. Deməli bu y = f(x) funksiyasıdır. Gördüyünüz kimi x-i dəyişsəniz belə y-nin qiyməti dəyişməyəcək. Burada toxunanın bucaq əmsalı dəyişmir. Eyni bir düz xəttdir. Burada y-nin qiyməti dəyişmir. İndi isə gəlin törəmənin bu limit əsaslı təriflərindən istifadə edək. h 0-a yaxınlaşdıqda limit f(x+h) funksiyamıza nə daxil əssək də k alacaq. Ona görə də f(x+h) k - f(x) olacaq. x-ə hansı qiyməti versək də biz yenə də k - k / h alırıq. Bu isə 0 / h edir. Deməli limit 0-a bərabərdir. Beləliklə istənilən x üçün f'(x) 0-a bərabərdir. Burada da görürsünüz ki, istənilən x üçün toxunanın bucaq əmsalı 0-a bərabərdir. Küçədə kimsə sizə yaxınlaşıb soruşsa ki, hx bərabərdir p-nin törəməsi nəyə bərabərdir? Siz dərhal deyəcəksiniz ki, p sabitdir. Bu isə o deməkdir ki, bizim funksiyamız toxunan bucaq əmsalı dəyişmir və bu halda törəmə 0-a bərabərdir.